Azərbaycan xalqının şərəfi namususan, müstəqil vətənimin səmasında dalğalan, bir dəfə yüksəldisə, bir daha enməz olan, uca zirvəyə layiq, üç rəngli bayrağımsan, sinəndəki rənglərin vardır dərin mənası. Qırmızı rəng dünyaya müstəqillik carçısı, mavi rəng türkçülüyün layiqli davamçısı, yaşıl Allah sevgimiz, bir də İslam dünyası, dünya dövlətlərinin bayraqları içində, üç rəngli bayrağımı dalğalanan görəndə, möhtəşəm yarışlarda zirvəyə yüksələndə, hər azərbaycanlı tək qürur duyuram mən də. Azad olsun Qarabağ, mənfur düşmən zülümündən. Bilirik, uzaq deyil o qələbə günündən. Ali baş komandanın amalı məqsədi bir, ucalsın bayrağımız Qarabağ zirvəsindən. Ali baş komandanın amalı məqsədi bir, ucalsın bayrağımız Qarabağ zirvəsindən. Ucalsın bayrağımız Qarabağ zirvəsindən.